Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günləri sizə möhtəşəm yeni bir mənzili çəkib təqdim edəcəm. Mənzilimiz çox möhtəşəm təmir olunub. Yeni yasamalda yerləşir. Yeni yasamalın girişində olan möhtəşəm yeni tikilidə yerləşir. 95 kvadrat sahəyə malikdir. Qanuni 2 otaqdan ibarətdir. Hal-hazırda sizə mənzilin qonaq otağını təqdim edirəm. Geniş sahəsi olan belə bir qonaq otağımız var. Döşəmə palıd parketlə döşənilib. Hardasa qonaq otağımızın sahəsi 35-40 kvadrata yaxındır. Mənzilimiz 17 mərtəbəli tikilin 11-ci mərtəbəsində yerləşir. İndi isə sizə digər yerləşir. Buraya isə bizim mənzilin girişidir. Girişdə belə bir qarcıra otağı yerləşir. Bura bizim mənzilin dəhlizidir. Bura isə bizim mənzilin mətbəxidir. Həmçinin geniş sahəsi var mətbəximizin. Mətbəximizdən də eyvana çıxışımız var. Ətraflı təqdim edeyim sizə. Mənzildə qaz, su, işıq təminatı daimidir. Sənəd çıxarış qupçadır. Əziz izləyicilər, mənzilimiz çox genişdir. Yəni, 2 otaqlı olmasına baxmayaraq, 3 otaqlı mənzildən seçilmir. Geniş qarcıra otağı da var. Bura isə bizim mənzilin yataq otağıdır. Aha. Bura isə mənzilin sanitar qovşağıdır. Bütün aksesuarlarla təchiz olunub, tam ideal vəziyyətdədir. Mənzilimiz qanuni 2 otaqdır. 3 otaqdan ibarətdir. Yəni 3 otaq bir zəlq olunub. Videomuzu izləyən üçün təşəkkürlər. Yeni videoda görüşənədək.